Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugünkü mövzumuz qabiliyyət imtahanları ilə bağlıdır. Qabiliyyət imtahanlarına hazırlıq prosesi ilə bağlıdır. Bəzi uşaqlar çox gec hazırlaşırlar qabiliyyət imtahanlarına və yaxud hazırlaşmırlar. Son 10 gün qalmış bizə müraciət edirlər, 5 gün qalmış müraciət edirlər. Valideynləri ilə gəlirlər. Valideynlərin əsas dərdi olur ki, könül deyirlər ki, biz düşündük hər şey puldur. Qardaş, pul yığışdırılıb, başınıza dönüm, pul yoxdur artıq. Öz qabiliyyəti, öz savadı, öz ifası qabiliyyəti hesabına girən uşaqlar daha çoxdur nəinki pul hesabına. Pul hesabına girmək riskovundadır. Yəni pulu alacaqlar, amma konkret bir iş görəcəklərindən əmin olmayın. Çünki Dövlət İmtahan Mərkəzi orada oturan komissiya ki var, sizi qəbul edəcək uşağınızı, uşağınızın qarşına çıxış edəcək. Sizin direktor, sizin nə bilim sizinlə oranı əlaqələndirən, keçirməyə söz verən şəxs o adamı tanımır. Mənə misal üçün axşam zəng vurur Dövlət İmtahan Mərkəzi. Axşam saat 9-10 zəng vurursa müəllim, sabah imtahana gələ bilərsiniz və yaxud da gün orta axşam üstü radələndə. Deyirəm, bəli, gələ bilərəm. Sabah imtahana gedirəm, mən otururam komissiya üzvü kimi. Yəni onu başqa adam bilmir. Hardan biləcək, məsələn, Şəmkirdə direktor və yaxud da hər hansısa bir yerdə direktor, rayonların adlarını çəkməyin, bir-bir Şəmkir dedim, elə bilərlər Şəmkirdə nəsə var. Ümumiyyətlə dedim, yəni dilimə gəldi, Gəncə, nə bilim, Qusar, har olur olsun. Yəni oranın direktorları, işçiləri və yaxud da Bakı ərazisində o qədər məni tanımayanlar, mənim tanımadıqlarım və yaxud da komissiya üzvləri tanımayan adamlar var. O qədər adamlar komissiya üzvlərində otura bilərlər ki, məsələn, mən keçən il heç bir komissiyada oturmadığım halda ondan əvvəlki il 5 dənə komissiya üzvlərinin heyətində 5 dənə, yəni belə deyək, qəbul imtahana gələn şəxslərin qəbul imtahanının qarşısında oturdum. Kollec təhsili idi. Orada Gəncə, Naxçıvan, nə bilim, Bakı 11-lilər filan filan. Yəni heç kim bunu garanti verə bilməz ki, komissiyada. Mənə məsələn heç kim zəng vurub deyə bilməz ki, filan kəsi keçirdi ya neyinə, nə mən onunla pul alacağam, nə bir şey. Belə də ki onun xəbəri olmur axı orada komissiyada üzvündə mən oturacağam. Çünki mənim özümə bir gün əvvəl qalmış Dövlət İmtahan Mərkəzi xəbər verirsə, o adamın hardan informasiyası olacaq ki, mən həm günü imtahanda oturacaq şəxslərdənəm. Ona görə özünüzə güvənin, özünüzə güvəniniz olsun. Heç bir bu respublikada son bu ildə xüsusən. İncəsənət Universiteti pul keçmir, onu konkret deyirəm, işlədiyim üçün onu deyirəm. Yəni, orada pul söhbəti yoxdur, özünüz hazırlaşmalısınız, konkret bunu bilin. Digər universitet və kollecilərə şər atmaq istəmirəm. Amma ümumilikdə işləmə sistemini deyim, haradan ki pul alırlar sizə. Pul alırlar sizdən, gedir sonra deyirsiniz, deyir ki, filan qədər pul. Birindən 2000 alırlar, birindən 3000, birindən 5000, birindən 7000. Baxır, kimdən nə qədər ala bilirlər. O pulu qoyurlar ciblərinə və sizi hazırlaşdırırlar. Heç nə çalmayım, imtahana girim deyə bir şey yoxdur. Heç nə çalmayım, imtahanında çıxım, mən keçirdəcəklər deyə bir şey yoxdur. O mümkün deyil. Orada çəkiliş aparılır, orada digər üzvlər var. Mütləq ki, sizə yenidə nəsə öyrədəcəklər. Verəcəklər, məsələn, 5 min alacaqlar sizdən, 100 manat verəcəklər müəllimə, orada ixtisas müəllimə. Deyəcəklər, bunun bir səviyyə çatdırın zəhmət olmasa, o da pulunu alıb da, bir səviyyə çatdırmağa çalışacaq, 2-3 əsərini bir təhər öyrədəcək, çulunuzu sudan çıxardıb keçə bilsəz, o 7000, nə bilim, 5000, 3000 aldığı pul qalacaq onların cibinə. Keçə bilməsəz, yəni öz qabiliyyətiniz hesabına yenə olur, o. Keçə bilməsəz, qaytaracaqla pulunuzu deyəcəklər ki, komissiya yoxlama ciddi oldu, nazirlikdən nümayəndələr gəldi, filan filan. Sizin pulunuzu qaytaracaqlar da ala. 10 nəfəri belə eləsələr, 5-i keçsə və 5-i keçməsə, 5-inin hərəsindən pul alsalar, görün nə qədər pul eləyir. Yəni, siz aldanmayın bu oyunlara. Pul zat keçmir. Əgər bir uşaq özü ifa edə bilirsə, özü proqramını bilirsə, özü hazırdırsa, rahatlıqla keçəcək. Ən pulun belə pik oxunduğu yerlər var. Məsələn, magistr qəbullarında müəssisələrdə çox az yer verilir. 6 nəfər, 7 nəfər, maksimum 10 nəfər filan. Mənim bir tanışım var ki, pulun pul olduğu bir yerdə getdi havaidən girdi. Öz savadı hesabına çala bilir, bacarır. Getdi çaldı, qiymətini aldı, keçdi. Yəni, heç bir pul zat da vermədi. Kimiləri 8000 vermiş, kimiləri 7000 vermiş. Yəni, əgər istedadınız varsa, özünüzə güvənirsinizsə, proqramı bilirsiniz, hər şey yerindəsə, sizi heç kim kəsə bilməz və kəsməyəcək. Mən özüm heç bir yerə pul vermədən girmişəm elə bakalavrada, magistrada. Ehtiyac yoxdur. Özüm də indi komissiyalarda düşürəm və mənə də heç kim heç nə tapışırmı, çünki bilmirlər mən orada düşəcəm. Bir nəfər məsələn tapışırmışdı, aynı anda bilmişdi ki, mən düşəcəm. Onu da heç keçirtmədim, çünki vicdanım əl vermədi. Orada olsa gizli saxlanılır, münsiflərin verdiyi qiymətlər ayrı-ayrılıqda toplanır, ortaq məxrəc çıxarılır. Yəni, qısacası onu demək istəyirəm ki, ey abituriyentlər, ey tələbə olmaq adına, tələbə adını qazanmaq istəyən kollecəyə və universitetə sənəd verənlər, öz savadınızla çox rahatlıqla keçə bilərsiniz. Heç bir halda pul verməyin. Pul versəz belə yenə də sizə hazırlaşdıracaqlar. Hansısa bir səviyyə ki, bir tər keçəsiniz. Yenə də öz savadınız hesabına keçəcəksiniz. Yenə də öz biliniz hesabına keçəcəksiniz. Amma pul geri düşəcəksiniz. Ondan sonra pulu özünüz tapın, müəllim, müəllimə verin. Hazırlaşın. Xüsusən də vaxt olaraq deyim sizə.
bir ay qalmış hazırlaşmaq olmaz. Siz sentyabrdan digər fənlərə hazırlaşırsınız bir il əvvəldən və yaxud da hətta biraz əvvəllərdən də hazırlaşan olur ki, mən riyaziyyat verəcəm, nə bilim, o fənni verəcəm, bu fənni verəcəm. Oturub hazırlıqlara gedirsiniz, amma son ay qalmış gəlirsiniz ixtisasa. Hə, deyərsiniz ki, ixtisas məlum deyil, axı keçəcəm, keçməyəcəm. Nə olsun, Azərbaycan dili məlumdur ki, oradan 100% yazıb keçəcəksiniz ya yox. Ona görə mütləq şəkildə ən azı yaxşı səviyyədəsinizsə, ən azı 3 ay əvvəldən gəlin ixtisasa hazırlaşmağa çalışın. Kollec səviyyəsində biraz isə olsa rahatdır. Amma ali təhsil səviyyəsində iri həcmli əsər, iki müxtəlif xarakterli əsər ifa eləməlisiniz. Bunları 30 durmaq var, piano ilə məşqləri var. Qoyduq onu bir qırağa, ritmik məşqlərin üzdən ifası var. Ritmik məşqlərin nə verəcəklərsə, siz hansı bir səviyyədə olmalısınız ki, məşqlərini artıq ifa edə biləsiniz, üzündən saya biləsiniz, çala biləsiniz. Solo improvizasiyada ən rahatıdır yəqin ki, Azərbaycan rəqs ritmində əsasında. Qısacası, minimal, tam hər şey hazırdırsa, özünüzə güvənirsinizsə, yoxlama məqsədlə gəlirsinizsə, bir məşq eləyə filan, ha, okey, bir ay əvvəldən olar. Amma heç yoxdursa heç bir şey, yəni, minimal 3 ay əvvəldən yaxınlaşmaq lazımdır. Tam sıfır səviyyəsində siz heç nə bilmirsiniz, 6 ay əvvəldən notu öyrənərək gəlib bu səviyyəyə çatmaq lazımdır. Çünki siz qəbul olandan sonra da müəllimlərə problem yaratmamalısınız. Müəllimlər sizə not əsasında dərs keçəcəklər, not öyrədəcəklər, imtahanlar verəcəksiniz, not əsasında verəcəksiniz. Yaxşı çalışıcı, ifaçı olmağınız çox gözəldir ki, notu rahat ifa edəcək. Tırmaqları yerli yerində, ifada yorulmayacaqsınız, okey. Amma bizə lazım olan notun ifasıdır, konkret ifasıdır. Ona görə mütləq diqqət yetirməyə çalışın bunlara, bu amillərə. Dediyim kimi, heç bir pul vermirsiniz, hazırlaşırsınız. Əgər ki, sizdə solfeggio və elementar musiqi nəzəriyyəsi fənnindən hazırlığı varsa, onu da saxlamayın bir ay qalmışa. Bir aya oradan heç nə öyrənmək olmur. Mən özüm sentyabr ayından hazırlığa getdim, iyulda gəldim, imtahan verdim. Demirəm sentyabrdan, heç olmasa yanvardan getməyə lazımdır. Çünki orada səsin fiziki xüsusiyyətindən başlayırlar. Düz gəlirlər septakkordlara qədər mövzu var orada. Orada intervallarla sadəcə bitmirsiniz, artırılmış, əksilmiş intervallarla bitmirsiniz, dominant septakkordlarla bitmirsiniz, onların dönmələri var, hələ üç səslər var, onların dönmələri var. Bilirsiniz nə qədər mövzu var, kəlam mövzu var, dəftər tutacaqsınız, orada quracaqsınız, bir-bir işləyəcəksiniz, səslə qulaq asacaqsınız, təyin eləməyə çalışacaqsınız, intervalları qoyduq qırağa, septakkordları təyin eləməyə, dönmələri təyin eləməyə çalışacaqsınız. Və yaxud da imla çalma ehtimalı var. Yəni, orada məsələ çox uzundur, çox ciddidir. Orada mümkün qədər minimal 6 ay öncədən hazırlaşmaq lazımdır. Maksimal isə lap nə qədər istəyirsiniz, amma məsələt görəndə 1 il 6 ay. Yəni, yaxşı bir səviyyəniz varsa, hazırda bazanız varsa 6 ay kifayət edir ki, 30 durasınız. Bunu mütləq diqqətə alın, ixtisasdan da dediyim kimi, boş-boş gedib heç kimə pul verməyin, ehtiyac yoxdur belə bir şeyə. Azərbaycanda hər şey tam şəffaf keçirilir, bu barədə deyə bilərəm. Və mən özüm də və mənim tanışlarım da heç vaxt pul verməyiblər qabiliyyətdən. Əgər ki, istedadı varsa, uşağın proqramı bilirsə, 100% qarantiya verirəm ki, keçəcək və keçmə ehtimalı böyükdür, böyükdür. Çünki orada oturan müəllimlər də, komissiya üzvləri də sizə görə maaş alacaqlar gələcəkdə. Misal üçün, mən orada oturmuşam, mənim niyyətim yoxdur uşağı kəsməyə. Amma o uşaq bilmirsə, mən onu kəsəcəm. Çünki burada proqram var, proqram əsasında tərtib olunub. Proqramı düz ifa eləyə bilsə, minimal ballandı olsa, məsəl üçün 10 yox, 5 nə keçirdəcəm, 6 nə keçirdəcəm. Çünki sabah o uşaq keçəcək, gələcək hansısa bir kollecdə oxuyacaq, ya mənə, ya mənim bir müəllim yoldaşımın tələbəsi olacaq. Müəllim də tələbəyə görə maaş alır. Və o da onun üzərində işləməyə çalışacaq və maaş alacaq. Ona görə heç bir müəllim, heç bir tələbə kəsmək istəmir. Hər kəs orada oturanda o uşağın əziyyətini, valideyninin əziyyətini, illərlə çəkdiyi əziyyətləri göz önünə alır və istəyir onu keçirsin. Amma proqram tam olmayandan sonra, ifa konkret olmayandan sonra, səhvlər çox olandan sonra məcburiyyət çəkiliş aparılır, dimin rəsmisi var, digər müsiflər var, digərlərin yanında özünü də pis eləmək istəmirsən, məcbur yoxa pisə pisləyirsən və uşağı kəsirsən. Ona görə deyirəm, yaxşı bacaran, proqramı tam bilən uşaqlar minimal ballandı olsa mümkün qədər keçəcəklər. Kollecdərdə daha rahatdır, iki dənə müxtəlif xarakterli əsərdir, faktiki vəziyyətdə bir də solodur. Yaxşı səviyyədə bilən uşaqlar, yaxşı uşaqlar bir ay hazırlaşa bilərlər. Amma minimal 3 ay hazırlaşmağı məsləhət görürəm. Qısacası deməyim odur ki, heç bir şarlatanlara, heç bir mən eləyərəm, mən düzəldərəm, mən nə bilmək ayırıram deyənlərə inanmayın. Onlar heç nə eləyə bilməzlər, heç nə də eləməyəcəklər. Orada oturan komissiya üzvlərinizə, özünüzə güvənin. Komissiya üzvləri sizə orada sadəcə ola bilər, sonra sual eləyərlər. Dövlət İmtahan Mərkəzi 2024-cü, yəni bu ildə artıq canlı yayımla görürsünüz, verdi
tutqun qəbulu imtahanlarını canlı yayımda göstərdi YouTube-da. Ya, bu da şəffaflığın göstəricisidir ki, Dövlət İmtahan Mərkəzi hər şeyi şəffaf edir. Orada heç bir tapşırıq, heç bir ad olmur. Zaten orada gələn iş kağızında sizin adınız yox, soyadınız yox, şəxsi suallar verməyə icazə vermirlər, müəllim haqqında informasiya soruşmağa filan. Orada heç bir icazə yoxdur komissiya üzvlərinə. Biz orada öncədən komissiya üzvlərini məlumatlandırırlar. Bunlar olmaz, bunlar olmaz və biz qol çəkirik gəlir. Ona görə deyirəm, özünüzə güvənin, öz sənətinizə güvənin, proqramı tam bilin, Dövlət İmtahan Mərkəzinin səhifəsini mütləq izləyin, mütləq izləyin və o səhifədə çıxan proqramları, tələbləri özünüz də belə hazırlasaz, tam hazır vəziyyətə gətirsəz, normal bir səviyyədə çalsaz, konsermestrinizi vurursunuz qoltuğunuza, gedirsiniz, girirsiniz imtahana, əmin olun ki, keçəcəksiniz, uğurlarınız bol olsun, bütün tələbələrə uğurlar arzulayıram, bütün valideynlərə də deyirəm ki, əlavə yollar axtarmağa ehtiyac yoxdur, tələbəyə sadəcə vəsait ayırın, müəllim yanına gitsin, hazırlaşsın və müəllimdən, tələbədən də işi tələb eləyin. Əminəm ki, müsbət nəticələrlə qarşılaşacaqsınız. Növbəti videolarda görüşmək ümidi ilə özünüzdə müqayyət, Allah'a əmanət, dediklərimi yaddan çıxarmayın, siz hər şeyi bacararsınız.